Aziz Hürriyet TV tamaşaçıları, İran'ın nüvə aliminin öldürülməsinin bütün təfərrüatlarını bilmək istəyirsinizsə, o zaman diqqətiniz Hürriyet TV'de olsun. Xəbərə keçməzdən qabaq kanalımıza abunə olmağı unutmayın. İranın məşhur nüvə alimi, İnqilab Keşikçiləri Korpusunun zabiti və Tehrandakı İmam Xomeyni Universitetinin fizika professoru Möhsün Fəxrizadənin ötən il noyabrında Mossad əməkdaşları tərəfindən məsafədən idarə edilən silahla necə öldürüldüyünün təfərrüatları üzə çıxıb. Bu haqda The New York Times qəzeti yazır. Fəxrizadənin öldürülməsində məsafədən idarə olunan pulemyotdan istifadə olunduğuna dair məlumatlar hələ ötən il hadisədən az sonra yayılmışdı. Alimin suiqəstə məruz qaldığı yerdə partladılmış avtomobilin qalıqları tapılsa da heç bir insan izinə rast gəlinməmişdi. Əvvəlcə güman edilirdi ki, qatillər çox peşəkar olduqlarından iz buraxmayıblar. Amma daha sonra hadisə yerinin təhqiqatı belə ehtimalı irəli sürməyə əsas vermişdi ki, suiqəstə istifadə olunan silah məsafədən idarə olunub. İndi qəzet bu ehtimalı təsdiqləyir və yazır ki, həmin silah Mossad əməkdaşları tərəfindən istifadə olunan orbital PEK-dən idarə edilən Belçika istisalı FN Mach pulemyotudur. O da bildirilir ki, pulemyot qurğusu İrana sökülərək hissələrlə aparılıb, avtomobildə quraşdırılıb və Fəxrizadənin idarə etdiyi qara rəngli Nissan Tiana avtomobili yaxınlaşanda məsafədən işə salınıb. Əməliyyatda habelə onlarla video kamera istifadə olunub. Hücumun ardınca ağırlığı 1000 kilograma yaxın olan qurğu operatorları tərəfindən partladılıb. Bu əməliyyatı Mossad İran hüdudlarından uzaqdakı komanda mərkəzindən idarə edib. Qəzet Amerika, İsrail və İran mənbələrinə istinad edir. Onların arasında kəşfiyyat nümayəndələri, o cümlədən əməliyyatın planlaşdırılmasında və icra edilməsində iştirak edənlər yer alır. Onların ifadələrinə əsasən Fəxrizadəni Mossad hələ 2007-ci ildən izləməyə başlamışdı. Onun öldürülməsi üçün əməliyyata hazırlıq isə 2019-cu ilin sonlarından başlayıb. Əməliyyata şəxsən Mossad direktoru Yossi Cohen rəhbərlik edib. İsrail tərəfi isə bu əməliyyatla bağlı Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump'la, dövlət katibi Michael Pompeo və Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru Jane Haspel'lə əməkdaşlıq edib. 59 yaşlı Fəxrizadə 2020-ci il noyabrın 27-sində Tehrandan təxminən 70 km məsafədə yerləşən Afsat qəsəbəsində öldürülüb. O, Nissan Tiana avtomobilinin sükanı arxasında olub. Alimin arvadı isə arxa oturacaqda oturub. Avtomobilin arxasında mühafizəçilərin eskortu gəlirdi. Kompüterləşdirilmiş silah isə mavi rəngli Nissan Zamiat cibində quraşdırılmışdı. Həmin avtomobil yol ayrıcında dayanmışdı. Fəxrizadənin avtomobili yaxınlaşanda robot pulemyot ona 15 güllə vurur. Bütün əməliyyat cəmi 60 saniyə çəkir. Nə alimin arvadı, nə mühafizəçilər zərər çəkməyiblər. Robot pulemyot elə layihələndirilmişdi ki, pikapın kuzovunda yerləşə bilsin. Orada habilə bir neçə istiqaməti izləyən kameralar və operatora dəlilləri məsafədən məhv etməyə imkan verən partlayıcı da yerləşdirilmişdi. Əməliyyat planlaşdırılarkən daha bir problem bu idi ki, sükan arxasında məhz Fəxrizadənin olması təminat altına alınsın və onun ailə üzvləri zərər çəkməsin. Bu problem üst alma kamerası ilə təchiz edilmiş və güya xarab olmuş avtomobilin Fəxrizadənin keçəcəyi döngədə park edilməsi ilə həllini tapıb. Əməliyyat o dərəcədə mükəmməl planlaşdırılıb ki, Fəxrizadənin öldürülməsi bir dəqiqədən də az vaxt aparıb və dəlillər məhv edilib. Qəzet onu da yazır ki, robot pulemyot həmin əməliyyatda ilk dəfə tətbiq olunurdu. Daha sonra İsrail məsafədən idarə olunan təkmilləşdirilmiş pulemyotu döyüş poası ilə əlaqələndirib və özünün yüksək texnologiyalı silahları arsenalına daxil edib. Bu silah hədəfləri məsafədən məhv etmək üçün istifadə ediləcək və habelə görünür ki, təhlükəsizlik və casusluq aləmini dəyişdirmiş olacaq.